Ötən gün Şəki Qax magistral yolunun Qoxmuq kəndi ərazisindən keçən hissəsində yol patrul xidmət əməkdaşları qayda pozan sürücülərə qarşı reyd keçirib. Reyd zamanı avtomobillərin konstruksiyasında qanunsuz dəyişiklik edən, təhlükəsizlik kəmərindən istifadə etməyən, icbari sığorta müqaviləsi olmadan avtomobil idarə edən və bu kimi qayda pozuntusuna yol verən sürücülər müəyyən edilərək barələrində müvafiq tədbirlər görülüb. Eləcə də bəzi sürücülərin sürücülük vəsiqəsi olmaması və avtomobillərin texniki baxışdan keçməməsi faktları da ortaya çıxıb. Reyd zamanı 60-dan çox avtomobilə baxış keçirilib. Yol hərəkəti qaydalarının tələblərini pozan sürücülər barəsində inzibati protokol tərtib olunub. Təhsil müəssisələrinin yerləşdiyi ərazilərdə dövlət yol polisi mütəmadi olaraq reydlər keçirir. Çünki hərəkət intensivliyi yüksəlmişdir. Məktəblilər dərsə gedən və dərsdən qayıdan saatlarda xüsusilə həmin ərazilər, hansı ki məktəblər, təhsil müəssisələri xüsusilə yol kənarında yerləşir, ona görə də həmin ərazilər daha çox nəzarətdə saxlanılır. Polis təkcə reyd keçirməklə kifayətlənmir, şagirdlərlə görüşlər də təşkil edir. Bugün də Qoxmuq kənd orta məktəbində diqqət uşaqları adı altında maarifləndirmə tədbiri keçirilib. Məktəblilərə bildirilib ki, magistral yolu keçərkən mütləq piyada zolağından istifadə etsinlər. Məqsəd odur ki, məktəblilər yol hərəkət qaydalarını, piyadaların küçə hərəkət qaydalarını bilsinlər, yol hərəkət qaydalarına əməl etsinlər ki, yol nəqliyyat hadisələrindən xoşa gəlməz hallardan uzaq olsunlar. Bu cür tədbirlərin keçirilməsi şagirdlərin də marağına səbəb olub. Bu cür tədbirlərin keçirilməsi bizim üçün çox yaxşıdır. Yol hərəkət qaydalarının öyrənməsinə bizə kömək edir, təhlükəsizliyimizin qorunmasında bizə yardım edir. Dövlət yol polisindən bildirilib ki, belə tədbirlərin mütəmadi olaraq keçirilməsi nəzərdə tutulur. Nərmin Mustafayeva, Orxan Cəfərov, Bəxtiyar Zəkəriyyəbəyli, Şəki.